Tovuz futbolu bütün dövrlerde, ister müstakillik dönemine kadar, ister sonraki dövrde hemşe Azerbaycan futboluna oyuncular vermekle yadda kalmıştır. Yani Tovuz bir futbol rayonu kimi Azerbaycan futbolu için hemşe bazı rol oynamıştır. Azerbaycan futboluna da çıkış eden, yani büyük haliyetlere imza atmış, Azerbaycan milli komandalarında, aparıcı klublarında çıkış etmiş, dəfələrlə çempionluq adını kazanmış futbolçularımız çoxdur. Bunlara misal olarak Nizami Sadıqov, Sakit Aliyev, Nizam Ocaqverdiyev, Hüseyin Məhəmmədov, Elxan Abdiyev, Eltay Aslanov, Nadir Nəbiyev, Kamal Ələkbərov, Elvin Məmmədov, Cavid Hüseynov, Cavid Tağıyev, Rəhman Hacıyev, Aqil Nəbiyev, Etimad Qurbanov, Ruslan Abbasov və digərlərini demək mümkündür.